Azərbaycan və Rusiya hərbi prokurorluqlarının rəhbərləri arasında əməkdaşlığın hazırki vəziyyəti və birgə fəaliyyətin perspektivləri müzakirə olunub. Respublika hərbi prokuroru Xanlar Vəliyev və Rusiyanın baş prokurorunun müavini, baş hərbi prokuroru birinci dərəcəli dövlət ədliyyə müşaviri Valeri Petrovun rəhbərliyi etdiyi nümayəndə heyətlərinin görüşündə bildirilib ki, ölkələr arasında hərbi prokurorluq, ədliyyə və məhkəmə orqanları sahəsində əməkdaşlıq yüksək səviyyədədir. Tərəflər bu sahədə əlaqələrin daha da möhkəmləndirilməsinə xidmət edən səfərlərin əhəmiyyətini vurğulayıblar. Müəyyən məsələlərdə bizim bir-birimizlə əlaqələrimizə çox ciddi ehtiyac var. Bu problemlər zaman-zaman müstəqil dövlətlər birliyinin nizamnaməsi və onun qaydaları çərçivəsində digər hüquq mühafizə orqanları kimi prokurorluqlar arasında da yaranmışdır. Müstəqil dövlətlər birliyinin prokurorluqlarının birliyi vardır. Lakin hərbi prokurorluqlar arasında əlaqələr yetərincə deyildi. Baxın, bəraq hərbi prokurorluqlardır, bütövlükdə prokurorluqların tərkibindədir, amma bilirsiniz, bizim prokurorluqların spesifik cəhətləri vardır. Bu sahədə mən deməliyəm ki, hörmətli qonağımız Valeri Georgievich Petrovun təşəbbüsü ilə hərbi prokurorluqlar arasında bu əlaqələr başladı. Qarşılıqlı əməkdaşlıqla bağlı müəyyən məsələləri müzakirə etdik. Güman edirəm ki, həm cənab Petrov, həm biz, həm dövlət nümayəndə heyətləri aparılmış bu müzakirələrin davam etdirəcək. Rusiya Federasiyasının baş hərbi prokuroru Valeri Petrov həm iki tərəfli, həm də beynəlxalq səviyyədə qarşılıqlı səmərəli fəaliyyət, o cümlədən hüquqi əməkdaşlıq sahəsində mövcud münasibətlərin daha da inkişaf etdirilməsinin vacibliyini vurğulayıb. 28 ildən sonra ilk dəfədir Bakıdayam. İki ölkə arasında hərbi münasibətlərimizin inkişaf etdirilməsini istəyirik. Bunu biz çox yüksək dəyərləndiririk. Daha sonra hər iki ölkənin hərbi prokurorları rəhbərlik etdikləri hərbi prokurorluq orqanlarının strukturu, fəaliyyət istiqamətləri, qanunların icra və tədbiqinə nəzarətlə bağlı gördüyü işlər barədə ətraflı məlumat verdilər. Tədbirdə hər iki dövlətin hərbi prokurorluqlarının fəaliyyətlərinin təşkili məsələləri ilə əlaqədar müxtəlif mövzularda çıxışlar edildi. Geniş fikir mübadiləsi aparıldı. Səfər çərçivəsində nümayəndə heyəti Fəxrəddin Xiyabana gələrək ümummilli lider, müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Heydər Əliyevin xatirəsini ehtiramla yad edib məzarı önünə əfi qurdular. Daha sonra görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın da xatirəsi ehtiramla anılaraq məzarı üzərinə gül dəstələri düzdülər. Sonra Şəhidlər Xiyabanında Azərbaycan müstəqilliyi və ərazi bütövlüyü uğrunda şəhid olan qəhrəman vətən övladlarının xatirəsinə ehtiram ifadə olunmaqla əbədi məşəl abidəsinin önünə əfi qoydular.